Min Bərəkət Halal Nemətin baş sponsorluğu ilə Xalxın Evi serialı başladı. Ac getmişdik, ac gəlir, ancaq yurdun o sevir. Hər yerdən əl üzülsə, gözəl olur ata evi. Burada hamı elə bilir, gedib qurbətdə pul kəsir. Döndüm kəndə qayıtdım, bir həsir. Əllə bağlamışam, dur. Bu da səhədir. Baba, sən bir dən sual verim də. O düzdür ki, insanlar dörd zahar. Biri, ikisi, üçü. Bu da bir qıçı. Baba, o düzdür ki, o insanlar bəziləri yaşlaşanda müdrikləşir. Bəziləri də uşaqlaşır, uşaq olurlar. Düzdür o. Və onda niyə gedib belə plasmas kamaz alıb qumla oynamırsan, gəlib məndən nərdə oynayır? Nərdə bu oynadır? Evet. Cüt beş. Biri, ikisi. Üçü, bu da dördü. Gəl, saxla, saxla. Bura bax, sən cütdüysən. Sən zər tutursan. Bax, nə vaxt tutursan? Cüt az bax, üzün eləm. Mikəl, bax, mən bu xalqın evi neyimə lazımdır, hə? Neyimə lazımdır da, bu neyimə? Sən nə danışsanız, xalqın evi nə üçün olur, Dost doğmaca ata yurdumdu da. Qarib adamsan, Görürəm də ata yurdunda sənə necə hörmət eləyirlər. Nəyini bilər sənə? Hər dəfə biz ora gedəndə bacım fıs-fıs fısıldayır. Ay sədaqət, qurban olum sənə. Onun burnunda artıq ət olduğuna görə fısıldayır. Başa düşdün, böstə deyindin də. Burnunda artıq ət yox, boğazında artıq ət kimi. Hər dəfə sən ora gedəndə paypuş aparırsan, ciblərinə pul qoyursan. Amma onlar el biz iynəliyir ki, iynəliyir, iynəliyir ki, iynəliyir. Hələ neynir ay sənin bacın? Cuna, bizə az eləyir. Sənə az eləyir, sənə. Az, mən hani? Neyini yaxşı eləyir? Hani? Nə? Tərbiyə verdiyin qızın hani? Hani? Hara çıxdı aradan gələ? Nə bilir, bilmirəm. Papiçka. Ca. Papa, gəl bir dənə gülüm mənim telefonuma. Eləyək, gəl. Gəl. Hansı günümə gülüm? Gəl. Hansı günümə gülüm? Gəl bura. Gülüm. Bələlətdim müəllim. Yo, dünən siz restorandan çıxanda bir balaca keyfliydiniz. Hətta onu deyim ki, bir balaca məni təhqir elədiniz. Aman içi bu. Siz içkili olanda çox qəşəng sözlər söylüyorsunuz, o da mənə ləzzət eləyir. Bəli, heç nə apardım sizi evinizə. Yoldaşınız Dursun xanım xoruldayırdı, narahat eləmək istəmədim. Elə dedim, sizi uzadım yavaşca kravata, ehmalca şalvarınızı çıxartdım, uzatdım. Bir balaca da şirin layla dedim, yatdınız. Sonra mən də tutdum, gəldim evimə işimə. Necə? Şalvarınız itib? Ya, şiş qoşa! Biri, ikisi. Bu üçü, bu da bir qıçı. At. Cüdaz baba, bu zəri niyə söymürsən və niyə səbləşmirsən? Niyə söyüm ki? Oğlum gəlir, oğlum kəndə gəlib. Oğlum Mikail. Bax. Kəndə, bəli. Oğlum kəndə gələndə bu kəndin gül çiçək açır. Vay. Hamı sevinir. Başa düşdün? Hə? Bəli. O hansı oğlundur? Keçən dəfə gəlində kəndi sel basmışdı. Yuxarı Cüdazlı sürüşüb düşmüşdü aşağıya. Olmuşdu aşağı Cüdazlı. Gəl sabahı xəritə ilə güclə kəndi tapım. Yaxşı da. İndi oldu da bir dəfə. Nə bir dəfə, nə bir dəfə. O, sən oğlun gələndə kəndən ətər sel gəldisə, o Guinness rekordlar kitabına düşən ümük kişi var, 173 yaşında. O selinə tərəf apardısa kişi tapılmır. İndi bu Guinness-in nümayəndələri də bilmirlər nə yazsınlar ora. Bu kişi ölüb, yoxsa sağdır. Yaxşı da, sən de. Bir dəfə oldu da. Yaxşı, görəm. Bir dəqiqə Ələddin müəllim, üzr istəyirəm, ad boy verməyin. Bir dəqiqə.
Neynirsən ha? Üzr istəyirəm, Ələddin müəllim. Bir də bir dedim, şalvarı çıxar, uzatma. Şalvarı niyə çıxardın? Kimə şalvardı bu? Özümü. Ələddin müəllim, üzrəm, neçə raz mı giyinirdiniz siz? Hə, bir neçə raz mı giyinirdiniz? 48, 4-cü raz. Ələddin müəllim, tapmışam, prost biraz böyükdür. Onu yığdırım, gətirirəm 5 dəqiqə, olarmı? Hə, çox sağ olun, gəlin. Tez o şalvarı çıxar. Əlbəttə deyirsən, ağlı çaşmışsan, əsən. Mən ağarım, mən çıxardım şalvar, deyirəm şalvar. Əminin yasına gedirəm. Ə, şort nə get, mənə dəxli yoxdur, elə darsan elə bir əmim hörmətli adamzad olub. Bütün gün tülkülü elib, cəmatın evindən toyuq oğruyurdu. Öküzlü elib, kəndin işığını kəsirdi. Hələ şeyə demirəm, pirisalıq elib, kənddən çıxan kəhri suyunu pəhriz adından cəmata nətər satırdı. Gözlə bir dəqiqə. Bəli, Ələddin müəllim. Vəzifədən çıxarıblar sizi. İndi bildiniz bunu? Gəlim, sizə aparım. Get işindən məşğul ol. Ağzının danışığın bilindən belə məni dindirmə, bildin? Davay, nömrəni də atıram, blokda getdin. Dedim, ağzım olsun. Mama, papa hani? Gedib su da almağa. Qoşa, neynirsən bu qədər südü? Süd vannası eləyəcəm. Qatıq çalacam. Qayınım bugün Bakıdan qonaq gəlir. Arvada tapşırmışam, süddaş pişirsin. O da süddaş xoş deyir. Bəs Mirvari hanı? De, fısafıs yatır. Sən canı dəymə, arvadlığın yoxdur ki sən. Mən səhər açılandan ağacların dibini belləmişəm. Məhlənin daşlarını təmizləmişəm, odunları yarmışam. Ay, xoşbəxt! Harada qaldı, səni dalıb gəlmiş. Yuxudan durdu. Duran kimi də beynimi xarab eləyir. Gedim onun ağzının payını verib. Sağ ol, ağaq. Yaxşı, yaxşı, sağ ol. Gedim ağzının üstündən... Xoşbəxt, sənin bir sud almağın nə qədər çəkdi? Yavaş danış da, yavaş danış. Qonşu hələ qapının ağzındadır. Evin sirrini niyə bilməli? Südü mən yaxşısını alırdım ki, qatıq çalım. Qardaşın süddaş xoşdur, da bilmirsən. Dur, yaman qar hazırə. Kebab pişirəcəm. Tez ol. Bir gün o baltanın başı kiminsə başını yaracaq. Biz də toyuq başından qulyon pişirib, baş-başa verib xəstəxanaya onu baş çəkməyə gedəcəyik. Allah, dilin dolaşacaq, xəstəxanalıq özün olasın. Allah, yala görüm. Yarı bir doğuqlar var, ha? Dört zahar, ha ha ha! İkisi bu da ikisi, daha çatan bir yasal. Uduzdu, ne oldu? Oy! Vay, vay, vay. Ne? Mənə deyən gərəkdi ki, sizin kimi cavanları mən niyə baş qoşurum? Belimi tutdu ki, vay. Qocuma, deyəsən mən bəkaflamışam. Niyə gülürsən, oğlum şəhərdən gəldi, bilirsən, kondisionerli maşında gəlir. Bak, dedəm mən. Bağacında da hədiyələri. Bəs, nə danışırsan? Avtobus gözləyən cəmaat var, onlara baxa-baxa belə ki gəlir. Bildin, sən gül. Nə, yaş, get, nərdə o nəmə qoyacaq. Oğluma deyərsən, gələn dəfə gələndə sənə bir dənə kamaz alsın plazmaq. Bax da, mənim günümə bax da. Nə oldu gənə? Avtobus gözləyirəm. Vaxt var idi, 10 dənə avtobusumuzdan gələn pulu gözləyirdim. 30 ayıq sürücüdən gələn pulu gözləyirdim. Bax da günümə. Bəli, vaxt var idi, öyün tinində də gözəllik salonu var idi. Var idi. Ərinürdü, nə piyada gedmək ora, taksi tutub gedirdi. Nə bilim, bu manikür, bu pidikür, bəsdir. Bəsdikürlük elədim, bəsdir. Bir gün o salonda, bir gün bu salonda. Bir gün o restoranda, bir gün bu restoranda. Günlərim var idi. Nə olub günüvə? Nə olub az günüvə? Maşallah, gül kimi indi ailə. Bax da günüvə. Bir ailədir, yığışmışıq bir yerə, bir ailə eygindi. Nə olub bizə? Bəsdir deyindin də. Gəl, dey, avtobus da gəldi. Gəl, gəl öndə alımca. Mənə bax, sonra şey eləyərsən. Gəl day. Papulya, mənə də gözləyin. Ay, Allah.
deyirəm ayata, mən nağaracağam, mən nətər vəzifəyə keçəcəm. O boyda Ələddin müəllimi də əldən buraxdım. Ay imdad, sakitləş. Sən mənim dediyimi eləsəydin, sənə bir yaxşı bir iş tapşırardım. Nağardım ki mən? Nağardım da bir denə. Sənə mən bir ferma heyvan verdim. Gəlib nə gördüm? İki dənə papuqay orada. Ağlın sərçiyəzada getməsin, elə belə papuqay döldü onlar. Amazon meşələrindən gətirmişdim onu, şəxsən özüm. Yaxşı bəs, niyə öldülər onlar, hə? Xoşbəxt yoxdur mu? Bu bədbaxta meyxana demək öyrədir. Gecə vaxtı kənddə toy olur. Buna çətin qrafiyasılar yazıb papuqayın toyda dil qatdalandı getdi. Gidoz dədə, sabahın xeyir olsun. Buy, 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 mənim ağırlı qızım, mənim qəşəng. Gəl sənə səhər yeməyi gətirmişəm hələ mən. Yenə nə olub? Otur hələ. Ya Allah, mənim ağırlı qızım, mənim nəvələrimin içində ən ağırlısı sənsin. Nə üçün, yenə nə olub? Mən səni onların hamısından çox istəyirsəm. İşin düşür. Yox, ay qəşən nəvəm. Sən babanın dilində danışırsan, sən babanın ləhcəsi ilə danışırsan, sən bizim dilimizi heç unutmamısan. Başa düşdün, qızım? Düşdüm, hələ mən ay, səhər sağ ol. Yeməyi yedirdim. Çox qəşən. Deyirəm, ay qızım, bax, dayın gələnə qədər gəl məni bir həkim gözü ilə yoxla. Yaman bekaflanmışam. Bədənim zadım, tər içində həmişə oluram, qızım. Ay dədə, mən sənə deyirəm, sən düz 70 yaşına qədər yaşayarsan. Narahat olma yenə. Nə? Qızım, gələn il elə 70 yaşım olur da. Hə, gördün, bir ilim var hələ. Otur yenə. Yenə axşamın səhərinin qidazına getmirsən, qidaz dədə. Yox, hey qızım. Hə. Deyirəm ki, yadıma gəlir. Sən bir, yenə. Sən bir əyləş hələ. Hə, oturdum. Otur. İnişsiz sənin yadıma gəlir. Mikail dayın gələndə yaman ağrıyırdım. Dayın saldı məni təpiyinin altına. Təpiyini? Vüt, dada. Ay qızım, elə ki quluncumu qırdı, özümə gəldim. Amma təpiyinin altına salsaydı, ondan yaxşı olardı. Qismətə bax, kəndimizdən bir Mikail getdi, biri də gəlir. Əmin Mikaili biləm, o heç. O birisi kimdir? O Mikail cırıq əhqabı ilə getdi Bakıya. Özü üçün orada seyx dikdi. Biznes qurdu. Bilirsən nə qədər pulu var onun? İndi gəlir kəndə. Hə. Adı nə oldu? Mikail. Mikail müəllim. Mikail müəllim. Mikail müəllim. Təzədir deyə dilimi öyrəşmir. Deyirəm bəlkə Mikail sözünü böyük hərflə deyim. Hə, ata. Hə. Eşitsən məni, nə vaxt gəlir? Gün ortaya gələcək. Eşitsən məni, sakin düşün. Bu həyətdə salın yiyib böyüyən qaz var iyi. Onu mavi elə bilərsən, bir balaca da pul. Hələ o əminin yadigarıdır. Verə bilmərəm onu. Heç bir şey mi deyəm? Onda biraz pul. Sən məni müflis eləyəcəksən. Atam sən, atam. Ala, bəsdir. Götürəm. Əlindan, əlindirsən? Köpəy ola, axırı oğradı qazıya. Eyb yox, qoy əminin üzrünü yola verim, səndən sonra da məkaram. Zəhmət olsa biraz belə durardın da. Başa düşmədim. Nə dedim? Dayı? Dayı. Eşidirəm, xeyir olsun. Kart oynayırıq ona görə. Kart? Əladır ki. Qulaq at. Deyirəm, bəlkə mən də sıxım sizinlə, hə?
Sən bizi ilə bazarmarsan. Aa, sən nə danışırsan, hə? Mən maaş kartları ilə, bank kartları ilə kart oynayan olmuşam. Nə danışırsan, hə sən? Aa, doğrudan. Bəs nə? Gəl oyna. Əri, mənə bə interesi oynayacaq ya. Problem yoxdur, gəl. Əri, gəl. Bir dənə belə elə balamsan. Əla, gör başımıza nə oyun getirirəm indi. Mənim qardaşım, ay şofir qardaş. Bəli, Şirin, bir dənə ora yaxşı konsert qoyu ilə baxaq özümüz üçün. Vaxt var idi, 500 manat pul verib, birinci sıradan konsertlərinə canlı-canlı baxardım. İndi isə günümüzə bax da, 30 qəpik verib 25-ci sıradan disklərinə baxıram. Bax da günümüzə, az onun vaxtıdır indi bu dəqiqə. Kəndinə hörmətli tam adam ollasının gününə bax, ey sən canım. Heç kəndə böyük adam gələndə belə əl-ayağa düşmürlər. Qardaşımın şotun adam olmuşsan, ey? Nə dalınla danışırsan? Kim qardaşımın? Əlvi sol uşağı, yetişdirirsən. Kim qardaşımın şotuna adam olub, nə? Qardaşımı maşınla vuranda heç o şikayət də eləmədi, yazıq qardaşım. Nə olsun? O da mənim maşınla vurdu da. Amma nə olsun? Sən ondan elə şikayət elədin ki, o bədbəxt qardaşım əli indiyyətən kompensasiya ödəyir. Onun hesabını əlin çörəyə çatıb, ətə çatıb. Hələ kənd bilmir ki, sən qəsdən özünü onun maşının altına atmışsan. Bə nəyinin? Sən deyilə ailənin sirrini hamıya atdık. Nəyisə? Ailəmi nəyinə dolandırır? Az danış orada. Bir sözlə, mənim qardaşım ailəmizin, kəndimizin adına layiq qarşılanmalıdır. Vəssalam. Elə danışırsan ki, elə bir qardaşın Rusiyyəti yesin, tükə istirahədə gəlir. Hara gəlir? Kəndə gəlir də, aşağı güdazdı kəndinə. Mikayl, harada qaldın? Gəlirəm. Bu nədir? Heç nə, soruşub eləyən olsa deyərsən istidi. Əslində nə olur? Eşididim istidi də! Düş qabağıma! Hə? Buna bax, yaz. Atomuzu yağmur elədi bizi. Buna bax da. Görün də, nöşdüyən misiniz? Sizə Mikayl müəllim, xoş gəlmisiniz bizim kəndimizə. Tək mən yox, bütün ailəm sizə qurban olsun, başda atam olmaqla. İnanırsınız, ürəyimə danmış ki, bu gün gəlirsiniz. Dünəndən hazırlıqlar görürəm. Düzdür, bir o şey yacanlayam, amma niçim o da, əsas o da. Əsas o da gəldiniz, çıxdınız. İnanırsınız, Mikayl müəllim, sizin kimi insanlar dünyaya bir dəfə gəlir. Eşq olsun Mikayl müəllimə, icazənizlə. Bam, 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 bam. Ay, bir dəqiqə deyən əl qatma özümə görə. Sən kimsən, mən səni tanımadım axı. Mən sizin ayağınıza deyən daş parçası. Əsas o da mən sizi tanıram. Gəlin, gəlin, Mikayl müəllim, gəlin. Gəlin, gəlin. Gəlin, görək day. Sən ölməsən, öldüm day. Gələm də gələm. Hə. Elə bil ki, bax, Wi-Fi ilə 30 manatdır, traktor, hə? Wi-Fi-siz 30 manat. Hədi, biləm, da eyni şeydir, bilirəm eyni şeydir. Amma mənim traktorum Wi-Fi-siz xoddanmır da. Hə, yaxşı gələm, oldu, oldu, oldu. Ədə, bunu kim qurdalayıb yenə də, Məndən başqa kim qurdalayacaq ki? Hamısı o oyunun üstündür. Xoddandı. Şöməm, şöməm, arxada yol! Biz harada? Mən onu sizə yaraşdırmaram. Siz oturursunuz sürücünün yerində. Aha. Həyat yoldaş. Həyat yoldaş. Üzr istəyirəm, həyat yoldaşınız oturursun yanınızda. Hmm.
Ada, kızım de. Üzr istəyirəm. Qızınız da oturur arxada. Mən də yanınızla qaça-qaça gəlirəm. Getdik. Ada, gəl maşın bu sür. Yaxşı uşaqlar, nətər məsləhətdir. Ürəyiniz üzr istəyirəm, üzrüm çox, siz yox. Açılmır ki. Şəxsən özüm. Həyəcanlandı, qapı da həyəcanlandı. Əyləşin. Gəlin daha görür. Oturun, siz oturun, ola gələcək. Siz oturun. İcazənizlə bunu da qoyum. Dərs olmaz Şimşah müəllim. Oturun, siz oturun. Cirtçəri, cirtçəri, çay müəllim, yalla, mən yavr eləm. Gəl ləm, Mişar müəllim. Getdik, Mişar müəllim, getdik. Üzr istəyirəm, biraz gec gəldim, getdik. Sür gedəydi. Üzr istəyirəm, Mişar müəllim, arvadınız da sizlə gedir. Həyat yoldaşım da mənə gedir. Üzr istəyirəm, üzr. Qızınız da? Ola, hə də sür maşın bu görə. Sürürəm, sürürəm. Şəhə ürəyinizə baş daşıyacaqməsin, valla. İz elədim məni daha. Qurban olaram sizə. Hamınıza, valla, hamınıza. Darıxma, siz görəyiniz. Qurban da mənim üçün, mənim yandım. Dur, eləmə. İzləyirəm, Şəhəm əlim. İkicə dəyirə səbir eləyim, bir litr benzin alım gəlirəm. Hara? Buradan bir dənə zapravkadan bir litr benzin alım gəlirəm. Tez ol da, ay. Ay, bala, tez gəl. Biz bura niyə gəldik axı, hə? Gedək kəndə, gedək kəndə. Gül kimi oturub şəhərdə, gül kimi kənd toğu yiyirdik, gül kimi kənd qatığı yiyirdik, gül kimi kənd toğu çolpası yiyirdik, gül kimi... Aşı böstü də! Mənim gül ağzım açdırmə gənə! Ooo! Sonamızın yıxıs yerini ağzına... Can baba. Bu rəhmətli nənənin qırmızı şalıdır, gördün? Aha. Mən bunu qızdırmışam, indi sən belivə bağlayaram, hər şey keçib gedər. Ay qızım, lazım deyil. Lazım. Sən məni bu kətdə biabır eləmək istəyirsən? Nə üçün axı? Olmaz, olmaz qızım, olmaz. Mənim hörmətim var, izzətim var bu kətdə. Sən məni biabır eləmək istəyirsən? Göstəginən. Burada da bir dənə qara şal var. Bu qaranı bağlayırıq başıva, heç kim səni tanımır. Başına bağlayırıq. Yox qızım, lazım deyil. Mən gedirəm. Mən gedirəm. Ay dədə, hara gedirsən? Hələ gəl otur, gəl otur hələ. Qulaq as. Burada axı nə var? Papa mamanın güllü şortikini o qədər geyinir ki. O sənin papandır. O ailəmizin üz qarasıdır. Ay, böstü də, böstü deyincə sənə alsın. Canım, zəhmət olmasa bu qazı tutun. Ola, qazı nə edirəm, adə? Canım, əlim, mənim iki dənə böyük arzum var idi. Biri sizə qaz verim, biri də zəhmət olmasa məni özünüzə sürücü götürərsiniz. Ay, qardaş, bu maşına sürücü olmaq istəyirdiniz? Mikam, əlim, bu sizin arvadınızdır, yoxsa mən sözümü deyim? Həyat yoldaşımdır, min dəfə demişəm sənə. Xanım, bu elə-belə maşında öyle. Prosta biraz problem var, beyzin yoxdur, onu indi tökürəm, gedirik. Papçıqa, bunları hamımız bir yerdə selfie çəkdirək də qazdan Instagram atacağım. Oğuz, bir dənə o qalıb ki, sabahları mənə yadırsınlar qaz mikayı. Keçən səfər xaməq nə çəkdirdi məni? Hamı soruşurdu məndən sağdakı hansı usus, soldakı hansı usus. Yorulmuşdum yazmağa cəmaata ki, sağdakı xaməqdir, soldakı mən. Ya soldakı xaməqdir, sağdakı mən. Bu, neysə, çək o yana. Ay, qız, 5 dəqiqə otur yerində də. Tez ol da, hə? Mən hazır. Nə oldu, ya, Gəldim. Of. Üzr istəyirəm, Mikayəl müəllim. Mən açarı buran kimi mənim sağ əlim zarifdir. Zəhmət olmasa birinci skorsa keçirin. Sağ qapını yavaşca açın, örtün, maşın xodlanacaq. Yəni görə-gəyir, necə xodlanacaq? Biz qazı, biz qazı neyməyəyir? Ver arvadını. Üzr istəyirəm, verin həyat yoldaşınıza, biz gedirik. Gidaz dədə. İndi otur. Oturum. Bu pomadanı da sənin dodaqlarına çəkirik, yarası sağalır. Ne deyirsən? Pomada lazım deyil. Lazım deyil pomada. Bu rəngsiz pomadadır, qorxma ginən. Sən məni biabır eləmək istəyirsən. Pomada nədir? Pomada lazım deyil mənə. Əş, sən qəribə danışırsan, Dodağım yara olur, pomada sürtürsən. Üzüm yara olur, pudra sürtürsən. Dırnaqlarım yara olur, lak sürtürsən. Lazım deyil, məni kişi kimi müalicə elə. Mənim sadəcə başım bekaflayıb. Hə, başın ağrıyır. Hə, qızım. Onda xına qoyaq. Bye.
dəmir var. Sən canım, mənə də bir kostyum aldırarsan da Mikayla. Toya geyinməyə heç nəyim yoxdur. Bax, bayaqdan demək istirdim, utanırdım. Ha, nə əbəs toyda mənim qardaşımın aldığı bəylik kostyum? Hanı o qırmızı kostyum, ha? Olub Bibin oğlunun toyunda mənə cırdırıb, maşınları qırmızı ləhkin bağlatdırmadı. Hə, yadıma düşdü. Çay müəllim, üzr istəyirəm, arxam siz tərəfədir. Maşın başır! Yenə də üzr istəyirəm. Lələş! Ay Lələş! Lələş! Ay Lələş! Çay müəllim, üzr istəyirəm, sizin yanınızda çıxdıram. Ay Lələş! Nədir, traktor nəyə daş atırsan, hə? Nədir, nədir? Bax, istədiyin qızın pəncərəsində öyle daşdırsan, traktor bu mənə bayaqdadırsan. Ha? Hürmətli qonaqlarınızı kəndə aparmaq lazımdır. Kimdir bunlar, kimdir ki? Eynisən, ay qızım. Ay, öldürürsən öz dədəmi. Ay, şimdi doğunca mənim baş ağrımı götürəcək. Ay, dədə. Gözdə girən. Bu yəqin sənin mədəbə düşmədi. İndi dəyişirəm. Təzəsini. Eşim oğlum ne? Bir səs alın. Gel beni. Tanış ol aileler. Dandalarım, dandandandan. Ay, kip östü de. Mikail müəllim. Mikail be. O da yavaş adam. Hoş gelmişsin. Hoş gelmişsin. Gaz hürkdü. Tanış ol. Həyat yoldaş. Bu benim həyat yoldaşım. Həyat yoldaşım. Arvadıdır. Hoş gelmişsin. Hoş gelmişsin. Mən Mikail müəllimin qızı. Xoş gəlmisən, az. Xoş gəlmisiniz, xoş gəlmisiniz. Bu elə öpü-öpdür, qazı da öpdü. Lara Tomin, baxın müəllim, mənim traktorum da, mənim traktorumun lap edi də. Belə mənim, özüm də sizə qurban olaram. Lələş, çox dərinə getmə, burada qurban olmaq istəyəndə özüm baxıram. Ay, papa, elə traktor olsun ki, onun içində Wi-Fi olsun da. Bu kətdə bir dənə Wi-Fi var, o da mənim traktorumdadır. Naratomin, gəlin, getdik, gəlin, gəlin, gəlin. Gəlin, bu nətən aparırlar, gəlin. Ya, pərvərdigar, bircə ata evinə tez çatıydı. Keçin, keçin. Günümə bak. Bir dənə mayka tapanmayacağım indi mən əynimə. Yox, bunu giyənmərəm. Bu maykanı giyəndə həmişə məni döyürlər. Bunu da bahalı toylara giyirəm. Böyün yasa gedəcəm də, qırmızıdır. Qəşək maykadan mamanı da giyəndə sarhoşqanın altından görsənir. Sonra kənddə adıma söz çıxacaq. Və bir dənə... Xoşbəxtə də kamazdan keçir. Ay, xoşbəxt. Bu nə kitabdır? Sən dünənə kimi Məlik Məhmədin nağlı kitabını oxumurdun. Az mən kitab oxuyana, bunu dünən sandıqdan götürdüm, qoydum şkafın üstünə. Bu, ay, xoşbəxt. Və bunlar nə puldu belə? Az gör, üstünə dıçıpı yazılmıyor. Dıçıpı nədir, ay, xoşbəxt? Dədəmin kəfən pulu. Yadındadır, sənə demişdim, dədəm dedi ki, alın bu pulu, mən öləndə kəfən alarsınız. O vaxt itirdik, çox kasıb idik. Kəfən alanmadıq, dədəmi sintezator karobkasında bastırdıq. Canım, canım, Allah mənə öldürsün. Baba, bu həmin o puldu. Al. Neynirəm onu? Tərəf ata tərəfdir, bu biri tərəf ana tərəfim. Bu kətdə xala ən uzaq qohum dayıoğludur. Əgər bu kətdə kiməsə Wi-Fi lazımsa, mənə zəng eləyir sözsüz gedib pulu ilə. Xala, pulsuz heç nə yoxdur. Pulu ilə traktordan gəlirəm. Sözdə 2-3 günə də
Dayı, dayı. İçi içine maşın üstüne bir dakika şey krosu koyduruyorum. Krosu antena diye antena. Ha. Bütün de Azerbaycan kanallarına bakacak bundan sonra. Buluyla da çakrarsız gelersiniz. Burada oturup Azerbaycan kanallarına bakarsınız. Nikel, ben hesabımdan ölürüm. Belki de burada düşer. Avtobusa bineyi ne olur kaydak şehre ha? Az avtobus ne gezir? Benim indi pulum var. Ben kasıbım. Ne diyorsun sen ona? Kasıp sen mi çor? Düzündü. Ben kasıp dedim. Kasıp diye de kasıp dedim. Dedim ki bıçağımın kabağı da kesir, dağı da kesir. İndiki vakti ben. He, diyelim bakayım. Bıçağın elini öyle söz demez. Bəli. Gedirik. O benim bibimin evidir. Bu da bibimin erinin evidir. İndi iki aydır boşanıblar kala. Ayrı yaşayırlar. Salam verin. Bu şeye koyarsan iyi gelirler. Salam verin. Salam verin. Allah bize ata yurduna tez satayım. Az kalmaya çatırı. Min bərəkət halal nemətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nemətin baş sponsorluğu ilə Xalxın Evi serialı reklamlardan sonra davam edir. Mən getdim ölü yerinə. Tərs giyinmisən? Yaxşı getdim. Salam, ay xoşbaxt. Salam, ölü. Salam, ay mürüvari, necəsən? Sağ ol, yaxşıyam, sağ ol. Xoşbaq, hara belə tələsirdi? Ölü götürməyə gedir. Kim rəhmətə gedib? Kəndin o biri başına da tanımazsın. Hə, az əynimdəki paltar əyninə yaman böyüşdü. İstəyirsə bir qəşəngini təşkil eləyim. Lazım da ölü işin yoxdur. O özü xoş deyir ki, molla paltarı biraz geninə bulunulsun. Getdiyi yerdən, ətdən zaddan yığır gətirir. Hə. Oy, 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 ay kızım, bu dəqiq mənim baş bekaflamamı götürəcək. Narahat olma qına, ay dədə, mən bilirəm nə eləyirəm. Ay, sağ ol mənim. Ay kız, tutu. Ay kız, da kənarı gətir, son üstü düzəldir. Ay, tabuğunu xəbər elədə. Ay, kızım, ay, gecə mənim niyə elədim? Var yaldım. Ay, ne elədin sən? Gör sizə nələr gətirmişəm, nələr olsun. Tutu hangdadır? Tutu ilə işin yoxdur, de görüm hələ mənə nə gətirmişsən. Sənə bir paltar gətirmişəm, bir paltar gətirmişəm, gəl görəsən. Astarı kişi üçündür, üzü də qadın üçündür. Neyinirəm az mən onu? Bu. Deyirəm, astarını sən giyinərsən, üzünü də xoşbaq giyinər. Yığışdır, yığışdır olanın hamısını, lazımdır. Dayan görmə, sənə bir şortik satmışdım güllü. Niyə giymirsən onu? Xoşbaq qoymadı. Hə. Yaman qaraqabaq kişidir. O qaraqabaq dediyin kişi həmin o güllü şortku özü giyinir. Nə danışırsın? Hə. Of, bu nə dada, yol bağlıdır. Of. Olmaz ki, biz ölü yerinin yanından keçim. Vay, nə daşsa, bura kət yer deyə, burada meyit deyə o. Hürmət var, izzət var, gözləməliyik. Bıçağ məllim, əgər bu meyit sizi narahat edirsə, icazə verin, ona sözümü deyim. Gözlə, gözlə. Hara? Ay kişi, ha, saxla, ha, dayan, ha, ha, gözlə. Ha, ha, nə qarşısın, nə qarşısın? Nə var, əmdət? Görmürsən, əm meyit aparır. Görmürsən, Bıçağ məllim gəl. Əm Bıçağ kimdir? Əm Bıçağ məllim, canazə zot nədir? Bıçağ məllim, məllim, ey məllim, Bıçağ məllim. Vay, Mikail, xoş bəxt. Ay, Mirvari, qışda sənə bir köynək satmışdım. Hə. Burası qotozdur. Burası da muncuqlu. Hə. Deyirəm, bəlkə onun pulunu mənə verəsən, gedin borclarımı ödəyim. Qardaşım gəlir, verəcək. Hə? Miki, Miki gəlir. Dayan, Miki! Cananım! Miki! O qucuq, qucuq! Cananım, mən sənə demək istəyirəm ki... Mən sənə demək istəyirəm ki... Miki, ora çıxma! Cananım! Miki! Mən sənə demək istəyirəm ki... Miki! Uf! Ay mı
çağır. Niyə Hacı, belə gec gəldin? Əşi, şəhərdən inan ki, çıxandan deyirəm ki, bircə bu gedib ata ocağına tez çatıydı. İnan ki, ölürəm bir yağda. Yaxşı ki, bu imdad. Ay, Mikail, sən bu kəndin üzqarasısan. Amma Mikail müəllim bizim fəxrimizdir. Yaxşı ayıbdır görürüm. Mən üzülürəm ki, siz kimi insanların belə adaşı var. Aa, bəsdir də, deyirəm. Getdim, gördüm, bulaqdadır. Üzür istəyirəm, Mikail müəllim, gördüm, dəniniz qaradı, dedim, biraz keyfiniz açsın. Hələ sən kişi, gəl bura görüm. Allah rəhmət eləsin, mən soyat eləsin. Siz özünüz bastırarsınız. Biz bunu necə bastıraq, harada bastıraq? Nə var ki burada, sən də elə danışırsan ki, Mikailgilin sərdabəsi yoxdur. Hə. Əvəz solum da, Fatma xala ilə Lətif kişini sürüşdürürsən bir tərəfə. Onsuz da onlar cavanlıqdan bir-birini istəyirdilər, heç olmasa orada qovuşsunlar. Fərmail dayı var idi, ya. Hə. Hə. Onu qatdalıyırsan, qovursun o küncə. Bildin? Hə, o kündə. Şahvələt dayı yox idi, maşının üstündən keçib iki yerə bölmüşdü. Hə. Onun demək bir tərəf, yarısın, qoysan Fatma xalan yanına, yarısını da qoysan Lətif kişinin yanına. Orta bomboş olmayacaq, rəhmətliyi də qoyun ortaya da. Hə. Burada nə var ki? Onda biz gedək meydi gətirək də. Meydi gətirək nə də? Bəhanı meydi. Meydi yaddan çıxıb qalıb evdə, meydi gətməmiş. Yaddan çıxıb nə də? Bunu bəyaqdan niyə demirsiniz? Yaxşı, onda Şərəf kişiyə dənən meydi bürməliyib maşına qoysun, gətirsin, ha. Alo, eşidirəm. Evdəyəm. Necə yəni, niyə? Əti oğramasınlar da. Sənin yadından çıxıb o biri əmvin yasında əti daşıdılar, camaata nə verdilər? 30 qəpilik su, bir də kalpasa çörək. Nə meyid? Evdə arvadlar ağlaşırlar orada. Necə yəni meyid yoxdur? Necə yəni zaloq götürüblər? O mürdəşirin üzünü görün, mürdəşir yüzsün elə. Nə qədər istəyir o? Yaxşı, gətirib verərəm o 20 manatı. Götürərəm meydi, qoyaram bağaca, gətirərəm. Necə, yerləşməz? Hələ onu iki qət eləyərəm, dürtərəm bağaca da. Yaxşı, deyirəm, ay xoşbəxt. Sən get toyuva. Şükür Allaha, mən çatdım ata ocağıma. Şükür. Ay Sədaqət, düş də, yerin deyəsən əladır. Getdin, görüşərik. Şükür sənə, ata evim. Xalqın evi. Oğlumun səsi gəldi. Bəy? Desən, Mikail gəldi. Mıqı gəldi. Mama, duz qaldı. Beynirsən, ən duzu. Demədim, duz çörəklə qarşılayaram. Çörək var burada. Mikim gəldi? Miki. Bacın sənə qurban, ay Mıqı. Qurban olar var sənə. Mama, duz qaldı. Demirsən, duz. Tərsən. Mama, duz qaldı. Sən canım, gör onun üstündə dıçıpı yazılmıyor. Dıçıpı nədir? Alt dədəmin kəfən pulu. Alt dədəmin kəfən pulu. Sən yadındadır. Alt dədəmin kəfən pulu. Yadındadır, sənə demişdim, dədəm bizə pulu... Bacarımıram.
Bacararsan. Gör üstündə də çıpı yazılmıyor. Bayaqdan demək istəyirdim, utanırdım. Hanı bəs mənim qardaşımın aldığı bəylik kostyumu, o qırmızı kostyum hanı? Onu Pipin oğlum toyunda çırıb maşınlara qırmızı lent kimi bağlatdırmadın mənə? Min Bərəkət Halal Nemətin baş sponsorluğu ilə Xalxın Evi serialına baxdınız.